Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Neyniyib Həzrəti İbrahim, hansı imtihanları verib? Həzrəti İbrahimin verdiği imtihanlar. Birinci, yaşadığı yerdən əraz elədi. Hələ cavan vaxtında, yaşadığı yerdən. O hamisi ki var idi, Azər, onun əmisi idi, onu qəyyum idi, saxlayırdı onu. O kişi də tohid dinindən kənar olduğuna görə, bütpərəst olduğuna görə, o kişidən də eraz elədi, etiraz elədi, yaşadığı yerdən çıxdı, baş ötürdü, çıxdı, getdi. Sonra gəlir Babilə, Babilə. Babildə başlayır bu bütpərəstlərlə vuruşmağa. Gedir söhbət, gəlir, çıxır kimə? Nəmruda. Zamanızının hökmən bir şahı ilə, padişahı ilə başlayır neynəməyə vuruşmağa. Bütün bunlar onun mücahidliyi idi, bunun imtihanı idi. Və bu imtihan əvvəl yaşayışından, rahat oturmuşdum da, mənə dolandıran var idi, çörəyim gərmi, suyum saf, hər şey yerində, qəşəng. İsti çörək, çayım çörəyim, nə lazımdır mənə? Yox, bu rahatçılıqdan əl çəkdi. Böyük imtihandı ya, rahatçılıqdan əl çəkmək. Nə var rahat-rahat oturub, yerin rahatdır, şəraitim var, danışmağa burada cilvələnməyə nə var? Allah əziyyət çəkən qardaşlarımızın inşallah qapısını açsın. O, nə var rahat yerdə danışmağa? Rahat yerdə danışmaq asandır. O çətinliyə heç kəs öz rahat yerindən çıxmaq istəməz. Heç kəsdən niyəndə ki, yəni ki, o lazım olanda hər şey eləmək olur. Amma çox çətindir. Həzrəti İbrahim o rahatçılığını əlindən verdi. Rahatçılığını əlindən verdi, getdi, getdi. Və başladı bu yolda mücahidlik eləməyə. Gəldi, o yerə gəldi. Bir vaxt xırda adam olasan, xırda adamlarla sözün söhbətin düşə. Bu nə qədər böyüdü bu yolda ki, gəldi bu kimi ilə sözün söhbəti düşdü Nəmrudla. Nəmrud da o vaxtın bir nömrəli idarə edəni. Bütün ölkələri bu idarə edir, təsəvvür elə. Nəmrud bu ilə başarmır. Necə başarmır? O da atır bunu. Bu imtihan da artıq rahatçılıq imtihanı verdin, indi canım təhlükədədir. O da Həzrəti İbrahimi yandırmadı. O bayaq söhbət edirdi ya, ağac, yaşıl ağacın yanmağı məsələsi. Həzrəti İbrahimi o da ona görə yandırmadı ki, Həzrəti İbrahimdə fotosintez prosesi gedirdi. O içərisində elə bir ab-hava yaratmışdı ki, biz bunu irfanı tərəfindir. O da bunda yandırmağa bir şey tapmadı. O da bunu yandıra bilmədi. Düzdür, Allah əmr eləyir o da. Kul mərdan və səlamı. Soyuq ol, səlamat ol. Həzrəti İbrahimi od yandırmadı. Amma hansı vaxtdan sonra heç kəsdən kömək istəmədi. Hətta hədislərdə var ki, Ruhul Əmin gəlir, mələk gəlir, Cəbrail gəlir. Deyir ki, çətin düşün, dirar çətindir. Köməyə ehtiyac var? Var. Amma səndən yox. Lazım olsa, o eləyər. Bu ixlasın son həddidir ki, bu cür insanı od yandırmaz, təbii ki, yandırmaz. Və bu imtihanla bu cür çıxdı. Allah-u Teala bu imtihanı verdi. Həzrəti İbrahim əvvəl rahatçılığı getdi əlindən, ondan sonra canını atdı təhlükəyə. Amma insanın canından daha çox istədiyi varlıqlar var. Məsələn, insanın ailəsi, insan ailəsi üçün canını verər. Allah-u Teala ged-gedə imtihanını böyüdür. Allah əmr eləyir ona ki, qoca vaxtında bir övlad tapıb, oğlan uşağı tapıb, İsmail əleyhissalamı ki, qoca vaxtında, artıq qocalmışdı, qoca vaxtında neçə il övlad olmur deyə təsəvvür elə bu imtihan, iki də imtihan var, rahatçılıq, Allah yolunda canını vermək, bu kişinin hələ övlad olmurdu. Biz 2 il, 3 il, 5 il namaz qırırıq, görür Allah-u Teala övlad vermir, küsüb otururuq Allahdan. Bu kişi nə inirdi? Ömrünün də o qoca vaxtında Allah-u Teala buna övlad verdi, hələ tezə-tezə hələ gün görürdü ki, deyir, götür uşaqları apar, bırax ki, Kəbə çölünə, Məkkəyə, Məkkəl çölünə. Nə yaşayış var, nə bir şey. İmtihana bax. Kişilər evdən yaran qalırlar, bir saat gec gələndə, iki saat gec gələndə zəng edirlər, əlaqə saxlayırlar ki, vacib işlər var, filan var.
Allah əmr eləyir ki, götür körpə uşağı, həyat yoldaşından, yoldaşı qocalıb, uşaq da körpə. Qoca körpə. Adətən qocalara, körpələrə neyəyərlər? Əl tutarlar. Allah əmr eləyir ki, götür bunları, apar, bırak ki, hara? Məkkəyə, Səhraya. Təsəvvür elə. Aparır, qoyur, çıxır yerdə Allah deyib də. Bir imtihan. Və övladı İsmail gəlir, həddi buluğa çatır, böyür. Allah təala deyir, kes bunu. Ona görə Bəqərə surəsi 124-də deyir ki, və İzibtila İbrahim. Allah təala bir kəlimatın, bir neçə kəlimə ilə bunlara Allah kəlimə deyir. Niyə kəlimə deyir, onu söhbət eləyəcəyik. Gələn söhbətlərimizdə ancaq biz imtihanı bildik. Allah Teala İbrahim'i becətdi. İbrahim'i bir məqama gətirdi, çıxartdı ki, bu imtihanlarla içərisində olan, o pak olan fitrətini Allah bu imtihanlarla becətdi və İbrahim əleyhissalamdan sonra bütün peyğəmbərlər və bütün müsəlmanlar ta qiyamətə qədər gələcəklər, o kişinin ayaq qoyduğu yerə neynəcəklər? Baş qoyacaqlar ki, Həzrəti İbrahim məqamında həcilər namaz qılırlar ki, ayağının izi olan yerə biz başımızı qoyuruq. Allah qismət eləsin inşallah.